Dünən baş verən helikopter qəzasında şəhid olanların cənazələri ailələrinə təhvil verilir. Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər həlak olub, 2 nəfər isə yaralanıb. Hazırda hadisə ilə bağlı Baş Prokurorluq tərəfindən istintaq aparılır. Helikopterin qara qutusu tapılıb və hadisə şahidlərinin ifadəsi alınıb. Həm şəhid olan hərbiçilərimizin yaxınları, ailə üzvləri, onların iş yoldaşları və eyni zamanda adi vətəndaşlarla gəliblər və buradan daha sonra şəhidlərimizlə vida mərasimi keçiriləcək. Hər kəs vida mərasimində iştirak etdikdən sonra dünən baş vermiş dəhşətli qəzada həlak olan şəhidlərimiz dəfn olunacaq. Qeyd etməliyəm ki, artıq baş vermiş qəza ilə bağlı cinayət işi açılıb və cinayət işi Azərbaycan Baş Prokurorunun xüsusi nəzarətindədir və bir daha xatırladım ki, qəziyə ilkin səbəb kimi baş vermiş texniki nasazlıq göstərilib və eyni zamanda bir açıqlamanı da diqqətinizə çatdırmaq istəyirəm ki, qəziyə hər hansı kənar müdaxilənin edilməsi istisna olunur və baş prokurorluqdan bildirilib ki, hadisə ilə bağlı cinayət məcəlləsinin uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan iki və ya daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələri ilə cinayət işi başlanıb. Dünənki dəhşətli qəzada baş verən şəhid olan hərbiçilərimizin adlarını çəkmək istəyirəm. Deməli, qəza zamanı dünyasını dəyişən hərbiçilərimiz polkovnik Cavadov Füzuli, polkovnik leytinant Nəzrov Emil, mayor Həsənov Elmir, mayor Əhmədov Elburuz, mayor Mayılov Emil, mayor Məmmədov Murad, mayor Əliyev Emil, tibb xidməti kapitanı Əhmədxanov Ceyhun, kapitan Bayramlı Cavid, kapitan Əliyev Xəyyam, kapitan Qaraysayev Teymur, leytinant Süleymanov Abdulla, baş leytinant Nağıyev Fərid və bir mülki işçi Nəbiyev Elçin Fikrət oğlu. Qeyd etməliyəm ki, hadisə zamanı polkovnik leytinant Cəfərov Emil və kapitan Ədilov Ramiz yaralanıblar və onların səhhətləri hazırda normal qiymətləndirilir və bir faktda nəzərinizə çatdırmaq istəyirəm ki, baş vermiş qəza ilə bağlı açılan cinayət işi üzrə artıq ilkin istintaq tədbirləri, ilkin istintaq hərəkətləri həyata keçirilib və hadisə ilə bağlı qəza zamanı yaralanan hərbi qulluqçularımız dindirilib və eyni zamanda digər hadisə şahidləri də hadisə ilə bağlı sorğulanıblar. Gələndə hamı da.